Bismillahirrahmanirrahim. Elhamdülillah və səlatu və salamü alə rasulina Muhammədə və alə alihi və səhbihi əcməin. Rabbishrah li sadri və yessir li əmri və halli əqdatan min lisani yafqahu qouli. Amma ba'du. Əziz müsammalar, ilk öncə həm öz adından, həm də sinadınızdan ev sahibi olan qardaşa təşəkkür eləmək istəyirəm. Və Allah Subhanahu taala istəyirəm ki Allah azizlərlə qardaşa onun malına, ülküünə əhline bərəkət versin. O bu gün burada bizə öz evində qonaq etdiyi kimi, öz malından bizə ikram etdiyi kimi Allah Subhanahu taala qiyamət günü ən cənnətlərində, firdevs cənnətlərində öz cənnət nemətlərindən qarşıya ikram etsin. Onun əhli bu gün bizim üçün çalışdığı kimi, cənnət əhli, cənnət xidmətçiləri də onun üçün ona heçin çalışsın. Və Allahdan istəyirəm ki, bu xeyirə səbəb olduqları üçün Allah hözrəgə ilə onların qonaqlarını bağışlasın, onların dərəcələrini qaldırsın. Allahumma amin. Allahumma Amin. V sonra Allah Subhanahu taala Muhammed surəsi 7-ci ayə buyurur ki: Əuzu billahi minəşşeytanir racim. Ya ayyuhallazina amanu in tansa'urullaha yansurukum ve yuthabbit aqdamakum. E iman gətirənlər, əgər Allahın yardım etsəniz, yəni onun dininə yardım etsəniz, Allah aziz və cəlləsi yardım edər və ayaqlarınızı öz dininiz üzərində sabit edər. Əziz müsəlmanlar, istisnasız böyüyündən kiçiyinə, qadından kişiyinə, yaşısından cavanına hər bir müsəlmanın olmazsa olmaz istəyidir ki, Allah aziz ocağı ilə onun dinində sabit eləsin. Və bizlər İslam nemətini anlayandan sonra, təvhidin nə demək olduğunu anlayandan sonra dualarımızda həm şey yer alan, heç vaxt tərk etmədiyimiz nədir? Allahım, bizi İslam üzrə sabit et. Allahım, bizim canımızı müsəlman kimi al. Bunu həm öz dualarımıza edirik, həm bir-birimiz üçün edirik həm də ətrafdakı müsəmmalardan bunu bizimsə etməsini istəyirik. Çünki biz bilirik ki, Allah az zorca da bizə elə bir din verib ki, biz bu tövfiq nemətini qoruya bilsək, biz bunu üzərinə canımızı verə bilsək, Allah Subhanahu taala gözlərin görmədiyi, qulaqların eşitmədiyi, ağılların dərk etmədiyi bir oddan bizi qurtaracaq və həmçinin bunun əksi olaraq da gözlərin görmədiyi, qulaqların eşitmədiyi və ağılların dərk etmədiyi cənnət nemətlərimizə ətraf edəcək. Və biz elə bir dinin müntəsibləriyik ki, budin bizim həyatımızın hər bir alanına müdaxilə edir. Yəni Allah azza və cəllə 7 qəsəmanın fövqündən elə bir din endirib ki, müsəlman həyatının hər bir alanda dinin bu əmrlərini və qadağalarını tətbiq etməyə çalışsa, bu onun fəxri olacaq. Və dedi ki, ən böyük qayəmizdir ki, Allah hörmətlə bizə sabit edib, bizim canımızı müsəlman kimi alsın. Bəs sual etsək ki, ya Rabbi, yəni biz nə etdiyimiz təqdirdə, bizim bu din üzrə ayağlarımız sabit qalacaq. Biz nə etdiyimiz təqdirdə canımızı müsəlman kimi verə biləcəyik? oxudum aya da Allah azza vəcə ilə bunun yollarının birini bizə görədir. Yəni hər bir müsəlmanın boynunun borcudur ki, Allah azza vəcə ilə diləndiyində bir-birlərən yardım etsin. Yəni bu anlama gəlməz ki, Allah azza vəcə ilə kullarına möhtacdır. Və ya xud bu dinin yayılmasının bu insanlara ehtiyacı var, bu deyil qardaş. Allah azza vəcə ilə dilədiği zamanda, dilədiği məkanda heç kəsin ağlına gəlməyən bir yerdə öz dinini dilədiyi bizim ən bəsir gördüyümüz səbəblə yaya bilər. Amma Allah subhan təala o qədər mərhəmətlidir ki, dinin yayma mərhələsini də müsəlmanların öltəsinə buraxır ki, ta ki bu qiyamət günü onlar üçün nur olsun. Ta ki qiyamət gününün günahları ilə bərabər həşronluqda desinlər ki, "Ey Arabi, bu günahların var idi, sən məni müvəqqəq etdin. Mən sənin dinində bu xeyrlərə səbəb ola bildim." Bu dəvətin yayılmasında, bu təவ்hidin məndən sonraki nəsillərə çatmasında böyük bir şeyə səbəb ola bildim. Bəs Allah hözrəgəlləndiyində yardım necə olur? Yəni bir müsəlman nə etdikdə Allahın dininə yardım etmiş olur. Yəni bu standart bir nəsihət deyil ki, biz oradan yapışaq, hamımız eyni yerdən Allahın dininə yardım edək. Allahın dininə yardım bu gün bu dinin nəyə ehtiyacı varsa, hər müsəlman oradan yardım etməyə çalışacaq. Və bizlər elə bir toplumda yaşayırıq ki, elə bir zamana gəlmişik ki, bu din bu gün elə bir vəziyyətə çatıb ki, ağlınıza gələ bilər hər bir şeydə bu dinin yardıma ehtiyacı var qardaş. İstər dəvətçi baxımından dəvətçiyə ehtiyacı var, istər alim baxımından alimə ehtiyacı var. İstər maddi baxımdan maddi ehtiyacı var, istər Allah yoluna çıxmaq baxımından qolu gücdə insanlara ehtiyacı var, istər vaxtını, gecəsini, gündüzü Allah yolunda sərf etməyə istəyən insanlara ehtiyacı var. Yəni ağlımıza gələ biləcək hər bir yondan bu dinin bu günkü möhtaclığı var, qardaş. Yəni Rasulullah sallallahu əleyhi və səlləm dövründə belə o insanların dərdi nə idi? Allah hazrıca elə məni bir qapı versin. O qapı səbəbi ilə mən Allahın dininə yardım etdim. Ta ki qiyaməmə, üçün mənim üçün bir nur olsun. Yəni Allah və Vətən Allah təqdim edəcəm bir şey olsun ki, ya Rabbi, mən bu yolda sənin dinə yardım etdim. Sən mənə mal verdin, gecə-gündüz malımdan xərclədim. Sən mənə elm verdin, gecə-gündüz bu dini insanlara çatdırdım. Sən mənə güclü bədən verdin, güc verdin, sağlamlıq verdin, sənin yolunu vuruşdum deyə onların dərdi bu idi. Və gəlim Allah rəsmə soruşdu, onlar da buydu. İndi bu məsələni öz vaxtımıza qaytaraq, öz dövrümüzə qaytaraq. Və mən bir müsəlman kimi cavan, canı qüvvətli, gözü görən Heçməsə müsəlman bilməsə iman kimi. Mən özümə sual verəcəm ki, mən nə edəndə Allahın dininə yardım etmiş olacam? Hər bir müsəlman qardaş özünü çox gözə bilər. İmanı hansı səviyyədədir? Maddiyyəti hansı səviyyədədir? Bədən gücü hansı səviyyədədir? Ətrafdakı imkanlar hansı səviyyədədir? Səhmiyyət olan nədir? Gücün yetkisində Allahın dininə yardım etmək. Sənin gözəl danışığın varsa, sənin gözəl bəlağətin varsa, yeri gəlsə qapı-qapı döyüb qonşuva, xalava, evivə, tayeva əskiyəlaşıva iki kəlmə də olsa Allahın dilindən qişey elə deyəcəsən. Ta ki qiyamət günü gəlib sən Allah şikayət etməsin ki, ya Rabbi 30 il məyənin qonşuluğu elədi. Ya Rabbi mənim xalam oğlu idi, əmim oğlu idi, dayım oğlu idi, mənim bibim oğlu idi və ya mənim falan kəsim idi. Bir dəfə olsun bu insan mənim qapımı döyüdü məndə ki, mən də vaxt var sənin damına gəlirdim. Allah hözrəgə elə mənə hidayət verdi, məni oradan çıxartdı. İndi bulunu sənin satmasına çalışım. Və yaxud Allah hözrəgə elə sənə mal verib Allah hazırcələ mümkün qapıları sənin üçün açır. Sənin üzərinə düşən nədir? Əbu Bəkr Sıddı kimi, Osman Məmnfan kimi, digər sahabelər kimi, hansı ki, onlar ümmətin ən ehtiyazlı olanında mallarını gətirib Allah haqqı üçün önünə qoydular. Ailəsini düşünmədən, mən nə yeyərəm? Bu malı əziyyətlə qazanmışdım, illərimi vermişdim, gecəmi gündüzümə qatmışdım demədən, ehtiyazlında gətirlər mallarını Allah Allah haqqı üçün önünə qoydular. Döyüş mərzumu idi. Deməli, mənim arxada ailəm var. Məndən sonra 5 dənə uşaq var, falan əkinim var demədən çıxdılar və sonuncunun nə olacağını düşünmədən Allah yolu Rəsul ilə bərabər hərəkət etdilər. Allah Rəsuluna dəvətçi lazım idi. Müəllim lazım idi. Allah Rəsulunu müəllim topləndə bu 70 nəfər hara gedirik? Bizə hara göndərsən ey Allah rəsulu demədən Allahın əminə olduqlar, çıxdılar, hətta bu yolda şəhid oldular, Allah hözrəgə elədən qazanacağını qazandılar. Yəni onlar bu insanlar bu şeyə uzaldılar. Onlar dərdənə nə idi? Əllərində heç bir səbəb olmasa belə mən nə sətməliyəm? Mən Allahın dinində bir şeyə verməliyəm. Və biz bu gün elə vəziyyət yaşayırıq ki, bəlkə bizim imkanımız onlardan çoxdur. Sahabənin əksəriyyəti kasıb idi. Sahabənin əksəriyyəti varlı deyildi. Əksəriyyət qovu güclü deyildi. Hamısı cavan deyildi. Amma bu gün bəlkə də Müslüman ovaq ki, Məkkə dövründən Hicrət dövründən daha çoxdur. Maddiyyətə galsa imkanı Müslümanların onlardan daha çoxdur. Vaxt baxımından galsa, oxumaq baxımından galsa, bu gün vaxtı çox olan, oxumağa imkanı çox olan Müslümanlar daha çoxdur. Bəs niyə qardaş biz sadəcə bu qədər olduğumuz halda, bəs əlimizdə bu imkanlar olduğumuz halda biz niyə qabağa gedə bilmirik qardaş? Çünki bizim dərdimiz sahibin dərdi olmur. Və yaxud Allahın rəhmetlər müstəsnasına hər birimiz yetərincə bu dələ dərdilə bilmirik ki, Allah Subhanahu məni bu yaşa çatdırıb, bu qədər nemətlər verib və ölüm mələyi göndərmədən mənə hidayətini də verib. Mən nə verəcəm bu növbəsində? El yəni, nəyim var ya Rabbi? Nəyim var ki, sənin yoluna verim? Mütləq ki, hər bir müsman nəyisə var qardaş. Qozalığı ilə, cavanı ilə. Vallahi ki, nəyisə var. Yəni heç nə bazar mən bir müsəlman belə gecə-gündüz əlinin Rəbbini açıb əsir olan müsəlmanlar üçün, itkin olan müsəlmanlar üçün, həbsdə olan müsəlmanlar üçün, xəstə olan müsəlmanlar üçün, zillətində zülm görən müsəlmanlar üçün dua edə bilər. Bir-bir onların sıxıntıları aradan qalxması üçün Allahdan yardım istəyə bilər. Ya Rəbb bu ümməti izzətləndir. Ya Rəbb bu ümmətə yardım et. Ya Rəbb zəhaləti bu ümmətin üzərindən qaldır. İxtilaf fitnəsi bu ümmətin üzərindən qaldır. Müsəlmanların safını birləşdir, müsəlmanların qəlbini birləşdir deyə ən qoca müsəlman belə bunu Allah'a dua edə bilər. Ən balacağımızmı? Ən balacağımız bəlkə də ən çox sərmayə sahibidir. Vaxt baxımından, ömür baxımından, bədən baxımından, ağıl baxımından. Yeri gələcək oxuyacaq, öyrənəcək, bu dində bir də'vətçi olacaq, özündən sonraki nəsilləri və ətrafı dinə çağıracaq. Bunu bacarmayacaq, bir işə girəcək, bir senator öyrənəcək, maddiyyət qazanacaq, həm müsəlmanlara yük olmaqdan qurtulacaq, öz dininin sərəyi olacaq. Öz ayaqları ilə dayanacaq, həm də Allah hazırlığı ilə ona verilən rızqdan bu dinin yayılmasında bişilə istifadə edəcək. Yəni məsələ burada insanın bunu istəyib ona can atmasıdır, qardaş. Yəni bəlkə də Allahın rəhmləri müstəsisna əksəriyyətimiz unuduruq. Nə vaxt axırınca qəlbimizlə baş başa çəkilib dua etdik. Ya Rabbi, mənə bir qapı aç. Yəni mən bu dinin yayılmasında bir yerlərə gəlmək istəyirəm. Ya Rabbi, başqasına vermədin o qapını mənə ver, ya Rabbi. Mənə ver ki, mən oradan tutum bu qədər günahlarımla, bu qədər yanlışlarımla ta ki qiyamət günü sənə qoymağa bir üzr olum olsun. Ya Rabbi, bu günahları etdim, amma sən mənə bu qapını açsın burdan sənin dininə yardım etdin. Bunu istəmək lazımdır qardaş. Və mənim Rəbbim az zaləcəllə oqdan mərhəmətlidir ki, mümkün deyil ki, Allah Subhanahu tala özü bizdə görmək istədiyi sifəti, özü bizdə görmək istədiyi xisləti biz ondan istəyib bizə verməsin. Bu, Allah və Allah həzrləcəlləninə rəhmətindən sızmazlar, nə ədalətindən sızmaz. Məgər özü demirmi ki, siz Allahın dininə yardım etsəniz, Allah desə yardım edər və sizi ayağlarınızda sabit edər. Yəni bunu etməkdəki ən böyük məqsədimiz nə olacaq? Ta ki ayağlarımız sabit olsun. Yəni İslam üzərində tam verə bilək və bunun üzərinə də daha başqa gözəllərlə binalayacağıq. Bu dəvətin yayılması, müsəlmanları ləzzətləndirməsi, İslamın girmədiyi qapını qalmaması. Ona görə övladımızla, yaşlı validənəlimizlə, əhlimizlə tez-tez bu məsələni nəsrət edib xatırlatmaq lazımdır. Yəni hər kəs öz Rəbb ilə baş başa qaldıqda Allahu Teala bu qapını hiss edəcək. Amma dua ilə yetinməyəcək. Dua etdinmi? Allahdan ictihlasla istədinmi? əlindəki səbərlərə qovxalsan qardaş. Yəni bu gün nəyimdən qırta bilərəm? Nəyimdən kəsa bilərəm? Əyləncə vaxtımdanmı? Gəzməklərimdənmi? Çox işləyirəm, dükanın qapısını 2 saat tez bağlaya bilərəmmi? Həftə 100 manat lazımsız yerə xərcləyirəm. Oradan bir 30-du kəsib 70-ni xərciyə bilərəm. Vəsait. Yəni əksəriyyəti həyatımızdakı vaxt itkisidir, pul itkisidir. Mübahla bizim həyatımızda çoxdur. Yəni hər bir müsəlmanın fikirləşməli ic bundan nə qədərini azalda bilərəm ki, onun əvəzinə başqa bişənlə dolduram. Qardaş məqsəd təkcə toplumsal yardım deyil. Bu gün bir müsəlmanın günahları tərk edib, çox mübahları tərk edib, biz zikr məntəsinə gələ bilməsi, gedib Allahın kitabını oxuyub, onun əzbərləni, əzbərləyib onu, onu öyrənə bilməsi, müsəlmanlara orada nəsihədə bilməsi və yaxud Rəbb ilə arasında olan günahları tərk edib, nafil ibadətdə müvəffəq ola bilməsi, bu dinin yayılması deməkdir, qardaş. Sənin övladın səndən bir dənə xeyir görüb, onu məlmisib, onu həyata tətbiq edəcəysə Bağsa bu dinin yayılmasında artıq rol olmuş oldu. Yəni gözləmək ki, hamısı böyük-böyük qapılar açılsın. Gözləmək ki, hamısı Abbas Həsəddi kimi ancaq köləsiz edək və ya Osmanlı Afan kimi gətirə malının yarısını ona qoyaq. O imamızda yoxdur, qardaş. O təqva bizdə yoxdur. Amma nə var bizdə? Hamızda bu istəy var. Ya Rəbb, mən bu dinin qabağa getməsində, mən bu dinin yayılmasında bir şey istəyirəm. Heç olmasa əlimizdə olanı eləək ki, yəni ən azından ən alt təqvadan bunu edək ki, o Allah hazracıyla bizə səhmət görsün. Allah Subhanahu görsün ki, həqiqətən Bu qulun qabağa getmək istirir. Bu qulun bu dinin dəyərlərlə dərdilənib. Allahın rəhmetlikləri müsəlmanların əksəriyyəti sanki gündəlik həyatın məşğul olan hala gəlib. Yəni namazımı qılıram, orucumu tuturam, saqqalımı saxlayıram, zövzəm niqablıdır. Səhər gedib gələcəyim işim var. Yetər də artar. Yəni bucür yaşayır, yox qardaş. Sahabə bucür olmadı. Yəni onlar da bunu edə bilərdilər. Hizrat eləmişlər, müşriklərdən canlarını qurtarmışdılar. Mədənə əminlik var idi və Həqəqistana əminlik var idi. Baştan aşağı salıb biz dilimizi yaşayaq, yəni heç kəsə qarışmayaq, bizə dəyməyən minil yaşasın. Bu düşüncələri yaşamadılar qardaş. Onlar fikirləşdilər ki, bu dəvət gəlməlidir. Bu dəvət yayılmalıdır. Bu dəvətə möhtac olan insanlar var. Biz dəzmisəm onlar. Xüsusilə biz şiirkin küfrün toyan etdiyi, zülmün toyan etdiyi, insanların tövhidə ac olduğu bir dövrdə yaşayırıq qardaş. Və bu gün elə dövrdür ki, bu gün ancaq dəvət edə bilirik. Bu gün nə Biz hansı döyüşmürük? Nə əlimizə silah almırıq, nə kimləsə nəsə bazarmırıq. İşimiz nədir? Özümüzü islah etmək, ətrafımızı, qohumlarımızı dəvət etmək və ac oyun insanları tövçə çatdırmaqdır. Rəsulullah sallallahu əleyhi və səlləm də belə başlamışdır. Yəni Allah eləsi sallallahu alayhi və səlləm bu mənhecə davam elədi və Allah azizcə ilə yeri gələndə digər bizim gözlədiyimiz o şeylərin qapısını Allah azizcə ilə öz peyğəmbərlərin üzərini açmışdır. Ona görə aziz müsəlmanlar, yəni yaşlı kiçik demədən, qoca zəvan demədən hər bir müsəlman Bu məsələdə məsuliyyət davranmalıdır. Özünə sual verməlidir. Nə edim? Vaxtımı mamını keçim, mamını mam keçim. Nə etsəm gözəl olar? Bu işdə səriştəli olan müsəlmanlardan məsləhətləsin. Daha çox İslamdə olan müsəlmanlardan, zahəs o cəmiət içində olan, hərəkət edən, iş görən, qabağı düşən öncə olan müsəlmanlardan nəsətləsin. Məsləhət alsın. Qardaş bax bu imkanım var, obyektim var, əlimdə pulum var, gözəl danışığım var, yaxşı elmim var, qabiliyyətli uşaqlarım var, nən və s. Yetər iç qardaş məni bir qapı göstərin. Mən Allahın dininə xidmət eləmək istəyirəm. Mümkün deyil qarlıdır. Allah hansıca halda sənə bir qapı açmasın. Valə sənə heç bir qapı açılmasa belə, sən bu niyyətə yürüdüyün əzər qazanır. Çünki Peyğəmbər sallallahu alayhi və sallam deyir ki, kim salih bir əməl niyyət edər, onu edə bilməsə belə, onu etmiş kimi əzər qazanar. Yəni Allah Subhanahu taala nə qədər rəhmətli qalır. Yəni sən bir əmələ niyyət edirsən, bunda ixlaslı olursan, bunda sabit olursan, əməlin müvəffəq olmasan belə, Allah hansıca halda sənin üçün əzrini yazır. Və umuram ki, bunun səbəbiylə Allah hözrəyə bu ümməti izzətləndirər. Allah hözrəyə bizi boşboş əllə -boş məşğul olmaqdan qurtarıb, Allah Subhanahu taala bizi qiyamət günü mükəlləf olduğumuz, soruşacağımız, cavab verəcəyimiz şeylər məşğul edər. Və Peyğəmbər sallallahu alayhi və səlləm buyurur ki, "Çin dininin gözəlliyindəndir ki, ona aid olmayan məsələlər qarışmasın." Bu da şeytanın bir oyunu, səməmandır. Yəni şeytan bizi həts soruşulmazımız, bəlkə heç vaq əlimiz çatmayacaq, bizə aid olmayan məsələlər ilə o qədər məşğul edir ki, həyatımızda mübahları o qədər çoxaldır ki, Bəs hamıma saldın desələr, ta ki biz xeyirə məşğul olmayaq. Ta ki biz Allah hözrəgəlləndiyinə bir şeyi tətbiq edə bilməyək, təqdim edə bilməyək. Namazını qıl, orucun tut, beş məsrcəvi qazan işləmədiy ibadətdir. Sənin üzərində sorumluqlar var. Sən öz özünə cavab verəcəksən. Diye, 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 diye sağdan gələ gələ baxırıq yar çatıp 40-a, yar çatıp 50-yə insan dönüb geriyə baxanda, mən nəyə nədim bu gün üçün? Yəni öz ibadətlərindən başqa əlavə nə ilə bildim? Ona görə Bu məsələni də ziddiyaq lazımdı. Yəni şeytanın bizə unutdurduğu məsələlərdəndir. Ona görə istədim ki, bu mövzuda öz nəsəminə də səni xatırlatmayım ki, bəlkə o bizə bir oyanış ola. Müslümanların yəni yatışdığı Allahın rəhmətləri misalından istisna əksəriyyətinin ömrünü gündəlik kafelərdə, çayxanalarda, boş-boş məclislərdə, qəhqəhə məclislərində, lağlağı məclisinə kəsitdi bir dövrdə, boş-boş futbol -boş meydançalarında kəsitdi bir dövrdə, boş-boş gəzintiləri kəsitdi bir dövrdə, yəni Allah subhanalə bunu səbəbinə bu ümmətə olar. Yəni hansı ki bizim yəni o adi gördüyünüz şeylərin onda birinə ehtiyacı olmayan müsəlmanlar var. İtkin düşən, əsirlikdə olan, çöldə vardı yaşayan, yəni bu soyuqda donan, bəlkə də şaxtan ölen müsəlmanlar var ki, onlar bizim içində onca rahatğın onda birini belə görə bilmirlər. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm deyilmir ki, müsəlmanlar bir bədən kimidir. Yəni bədən nə deməkdir, qardaş? Bir yerində xırda bir şey olduqda, bir ağrı olduqda bütün bədənə təsir etməlidir. Və bizdə də ümmə şuru formulaşıbsa Biz ümmətin nə demək olduğunu anlayırıqsa, o ümmətin fərdi, yəni 3000 kilometr başqa yerdə uzalda olması və ya hansı başqa bir ölkədə olması heç bir şey dəyişmir. Qardır. Dünyanın 4 bir yanında olan müsəlmanlar bizim qardaş bazlarımızdır. Ya yanındakı və ya uzaldakı heç bir fərqi yoxdur. Ən azından əlin çatmır, çatmır, əlini çatmır, maddətini çatmır, gecən sonuşda birində əlini qaldırıb müsəlmanlar üçün dua edə bilərsən. Heç nə yoxdursa, gecə gündüz istighfar edib müsəlmanlar üzərindən fitnənin qalxmasını Allahdan istəyə bilərsən. Biz bu şurda olarıqsa Allahın dinini yardıma etmək şurunda, bu dini qabağa getmək şurunda, bu ayət biz mənasını təcəllil edəcək qardaş. Mütləq ki, Allah Subhanahu bizə yardım eləyəcək. Bizim ayaqlarımız sabit qalacaq. Biz onda imanın şirinini dadacağıq. Artıq adət alınmış ibadətlərimiz, adət alınmış ramazanlarımız, adət alınmış bəzi ibadətlərimiz bizim üçün ləzzət halına çevriləcək. Artıq biz imanın şirinini dadasa olacağıq. Çünki iman elə qəlb elə bir şeydir ki, yəni ona iman dolu bir şeylər qoyulduqda parıldıyır daha da gözəlləşir, daha da aydınlanır və səndən növbəti şeylər istəyir. Artıq sən yardımlaşma, bu dinin dərdini çəkmə, müsəlmanların dərdini çəkmə, mən neyinim ümmətlə bu halda kimi faydam olsun. Sən bu dərtdə olurdau, artıq bu qədər olgunlaşmısansansa, mütləq Allah Subhanahu taala sənə imanının şirinini dadtıracaq. Allahdan istirəm ki, Allah aziz və əziz eləməli də sizdə vurğulmayan müsəlmanlarda bu varlığı silah etsin. Allahdan istirəm ki, hər birimizə bu dini yarıməyə biləcək bir qapaq atsın. Allahdan istirəm ki, Allah aziz və əzizlə müsəlmanları daha da olgunlaşdırsın. Yəni müsəlmanlar öz dillərində daha da fəhmlətsin, müsəlmanlar öz dillərində daha da müdrikləşdirsin ki, hansı ki dilimizin qədrini bilək, dilimiz daha yaxşı öyrənə bilək və bizdən sonraki nəsillərə gözəl bir örnək ola bilək. Allahum amin. Allahumma amin. Allahum amin.